Burada da çok şeyler var. Yani maraklı işler Sevil var. Hanım'la Sevil Hanım'la düet konuşuyor. Buradan da efil vasıtasıyla da diyeyim ki Vidadi Berber'in bir mahısına müracaat etmişim. Çok uğurlu anlık unut beni. Yeni olduğu çok büyük hem ses sesçiye malik olan bir mahallede. Yine de mahallelerimiz yine var. Yani hele hazır değil, aranjmandadır. İnşallah dalda devam edecek. Mustafa Cizeli Mahmuzoğlu. Evet, benim de. Mustafa Cizeli Mahmuzoğlu ama nedense çok müzakere olmadı Ay sabah benim en yaralı yerim değil sağ ol Yalçın. Hem şey yani insanlarıyla hoşsam bizim neden diyeceğim tabii ki onun aittir jurnalistlerimiz ancak menfi mesela bir şey aktarır kim hakkında neyse menfi de ona göre de bize pis təsir edir, xətirimizə dəyir, ona göre de agresiv olur. Kim neter yani bizim hiçbir yaxşımız yoktur. Yani mesela Mustafa Cizek kimi bir büyük bir sənətkar yani geldi Bakıda benim mahnımı oxudu. Özellikle maraqlı budur ki benim oxuduğum aranjmanla olan papirimi oxudu. Onu oxudu, daha önce internette de saytlarda da getdi. Bir tane jurnalist zəng edib demeli ki ben o benim bəs. Çünkü onu ben efirde açıkladım. Sonra dediler ki niye eləmiyib? Dedim çünkü o yaxşıydı axı. Ben nereye gedə bilərəm? Benim adım hallana. Bu yaxşıydı axı. Mustafa Cizek Manav bu yaxşıydı. Buradan biz buna imkan verməliyik. Çünkü yaxşı olmaq için imkan verməliyik. Ama sizin yerinizdə bəzi müğənnilərimiz olsaydı, bütün saatlere interviu verəcəydi ki, Mustafa mənim mahnımı okudu. Bəli, indi onu hamı eləyərdi. Üzü ki, mən də pis baxmıram. İntansı mənim yani xasiyyətim o deyil, görən görür, bilən bilir. Mən biraz ümumiyyətcə, yani məsələn, oxu müğənnim var, 2000 efirə çıxmayanda ürəyim baxdı ki, ay baba, mən nə yemişim. Sən bilirsən ki, mən efir bazda deyiləm. Nə vaxt çağırırlar, gedirəm. Çağırmırlar, yani mən gedim, nəsə yalvarım, xahiş edim. Yox, çağıran da sağ olsun, çağırmayan da. Onsuz da, maşallah, bugün internet edək, inkişaf edib ki, hiç ehtiyac yoxdur da, yani efirdir. Elə oxuduğun toydan bir balaca çekip atırsan baxır, görürler. Yani ben onu deyirdiler ama ben heç vaxt elə olmamışam da. Yani elə özümü gözə soxan olmamışam. Yani ben doğrudan nə sevilmişəmsə, qanunu sevilmişəm. Xalq tərəfində neysə orada o girdirmə şeyler olur. Ben adicənim bunu belirləsəm belə olar. Təbii yollar, nə varsa budur özümə. Danışığımda da, oxumamda da, aranjımamda ne desə budur da. Bunu bacarım. Ümumiyyətlə, bizim müğənnilər Türk mahnılarını oxuyanda, Türkiyəli müğənnilər deyir ki, icazəsini almamalı. Mustafa Cizeli'sini mahnı oxuyanda icazə almamalı. Mən bunun əleyhinəyəm, ümumiyyətcə bu hamıya aiddir. Mən bir görürəm ki, məsələn, filan kəs mənim mahnımı niyə oxuyub, nə varıb. Əslində, mən özümü xoşbəxt hiss edirəm ki, mənim mahnıma kimsə müraciət edir. Deməli, bu mahnı sevilir, yaxşıdır. Mən onu sevinərəm, çünki məndən də icazə. Düzdür, zəng edib en azından deyəndə insanın özünə xoş gelir. Ama deməsə də, üç gün problem yoxdur, ürək istəyir. Mən də məsələn, Balalanın mahallarını çox sevirəm, Məhməd Barın mahallarını çox sevirəm, Yaməntin mahallarını çox sevirəm, hamısına da müraciət edilmişəm. Hamısı da dostlarım olduğu üçün iş deməyə de ehtiyac yoxdur da, çünki biz dostluğum nəyə görə deməliyəm, özləri ilə deyir ki, niyə oxumursam, niyə oxumursam, oxumuşam, sevib oxumuşam da, yani buna sevinməlidir müğənnilər ki, mənim mahnımı sevim. Yani ben onun əleyhinəm. Niye mənim mahnım olmuşsan? Niye ne bileyim? Bəli, aranjmanla o biraz adamı qıcıqlandırır. Yani mənim minusum bir. Yani ben buna əziyyət çəkmişəm. Mən elə bir gözəlliyim bu aranjmanlarda. Ama mahnımı bir git oxu da. Çünki sən mənim aranjmanla oxudursa da fərqinə ki, sən oxudun, mən oxudum. Bir həmin şey. Bu aranjmanla yox ama belə mahnıları oxusun. Biz de oxumuşuz da, biz de öyrənmiş. Bu gözəldir. Onda Məhməd Barın mahnıları bütün Azərbaycanda oxumayan adam yoxdur. Minlərlə mahnısı var, hamısı da maşallah bir gündə dərdən. Ve bunun hamısı ona göre deyiblər ki, hiç vaxtı. Çünkü böyük sənətkar, bizdən qabaq olan sənətkarlar da doğrudan indikilərdən çox fərqlidir. Yani onlarda hiç vaxt belə şey yoxdur. Yani mahnımı oxuma nədir? Bu çox gülünç bir şey. Ona bəli, bax, bir çox müğənnilər hesab edirlər ki, toy məktəbdir. Bəziləri də bunun qarşına çıxırlar ki, yox, bu toy məktəbdir. Siz necə fikirləşirsiniz? Hə, bu toy məktəbdir, özdəki necə məktəbdir? İndi təbii ki, bu ziyalılara ləzzət eləməyəcək. Çünki bu qalmaqallı sudur. Hə, toy məktəbdir. Toy amma konservatoriya deməkdir. Hə, bunlar toy məktəbdir.
Qulağa sizahım verim. Toy məktəbdir. Toy konservatoriya deməkdir. Toy məktəb budur ki, toyxanaya girdin, bilirsən ki, burada 7-8 nəfər adam var. Onu tutmalısan, bu toyda hamı səndən razı getməlidir. İnandırıram ki, məndən də yaxşı oxuyan, məndən də titulları çox olan, xalq arası, əməkdar arası, məsələn, mənim apardığım toyda heç qıq edilmiyor. Deməli, məktəbdir. Halbuki o məndən yaxşı oxuyan, daha səs imkanıdır. Biləm ki, səsi də məndən imkanlıdır. Çünki toy bu mənada məktəb. Toyda potensialını göstərə bilmir. Bəli, göstərə bilmir. Oturub dündündür, belə yerində elə bilir ki, qabaq ağzında mikrofon var, məsələn, insanlarla üstəyət yarada bilmir. Məsələn, nə oxsa oynayarlar, nə tər əl alaq ki, cəmaat bir sağ ol desin. Məsələn, mən müğənni o müğənniyə deyirəm ki, toyxanada oxuyanda heç olmuyor bir 5 dəfə, 3 dəfə ona bir alışırsınlar. Heç olmuyor. Bu, məktəb deyil, nədir bu? Bunu o, kim ki toya gedə bilmir, siz fikir verin həmişə. O toya protifdir. Siz fikir verin, interval alın, yəni siz bundan da çox verirsiniz. Toy haqqında yaxşı söz demirik. Hə, tərtəmiz söhbət. Toy haqqında yaxşı söz demirik. Çünki o toya getmir, onu nəyə tərtir reklam edir. Hə, məsələ, konsert. Mənə deyirlər ki, konsert niyə vermirsən? Deyirəm ki, konsert verənlərə küpdə edirəm. Çünki çox çətin bir şeydir. Çox çətin bir şeydir. Onun məsuliyyətini mən bilirəm ki, jubratorxana döyürüm. Burada aylarla məşq eləməlisən, yeni proqram seçməlisən, o zalda olanların bütün zövqlərini oxumalısın. Onlara uyğun, hamının da birini xoşu gəlməlidir, birini xoşu gəlməlidir. Və proqram olmalıdır, sıqrını çarğı olmalıdır. Yəni, bu çox çətindir. Mənim də, yəni, məsələn, imkanım o deyil ki, vaxtlar, bədələr, mən bir dəqiqə vaxtım yoxdur, onun üçün oturmuşdur. Amma o konsert verənlərin hamısına qibdə edirəm. Məsələn, bu yaxınlar deyil, Nara Abdullayeva, məsələn, konsert vermişdi, oturub konserti də olmaq üçün sonra oturdum, onu dillədim. Nə qədər çətin, nə qədər məsuliyyətdir, nə qədər o zal hamısı necə qulaq asırlar. Bu, hər sənətkərə qismət olun. Məsələn, mən ondan həmişə çəkinləm. Çünki hazır görürəm o konsertdə. Deməli, bu da bir məktəbdir. Konsertin öz məktəbi olduğu üçün, toyun öz məktəbi, səhnənin öz məktəbi. Bilirsən, bunlar ayrı-ayrı bir şeydir. Məsələn, görürsən, Türkiyədə başqa-başqa kanallarda bütün janrda oxuyanlar var da. Yəni, bu kanal bu janrı verir, bu kanal bu janrı verir. Yəni, siz ondan mənə yaxşı bilirsiniz. Hamını verir. Seçin, bunları seçin. Özləri seçin. Özləri bax. Məktəbdir. Toy mən bunu əvvəldən demişəm, bizdir. Bunun söz söhbətdə olub, başım da ağrıyıb. Yenə də deyirəm. Yəni, toy bir məktəbdir. Toy hər oxuyan işi döyür. Yəni, biləsiniz bunu. Çox məsuliyyətdir. Çox ağır bir şeydir. Təsəvvür edə toya getmişsən, 7-8 saat toy oxumalsan, səsin işləmir. Digə cavab ver buna. İndi çıx, buradan çıx. Sən toyasın maraqlandımı, sənin səsin işləmir. Niyə işləmir? Gələk, mənim toy görmə qalıydı. Bu buna çatmır. İndi buradan çıx. İndi buradan çıx, görmə tər çıxırsan. Mama oxuyan da var, səs şaqqıldayır, oxuya bilmir. Mandırajdan hərəkət eləmir. Amma oxuyan da var, səs işləmir, ondan belə yenə oyundan oynayıb çıxır. Məktəbdir, böyük bir məktəbdir. Səlifan, məsəl edir, mahabəlləm? İlk öncə mən də sizə təşəkkürümü bildirirəm, bizə dəvət etdiyiniz üçün təşəkkür edirəm, tamaşaçıların hər birisini salamlayıram. Manaf ağayım ilə artıq 4 ildir iş birliyimiz var, çox gözəl insandır. Həm insan kimi gözəldir, həm sənətkar kimi gözəldir. Yəni ki, mənim üçün fəxirdir ki, belə bir insanla yəni iş birliyimiz şükür Allaha ki alınıb. Mən çətinliyi yoxdur ki, bax, Manaq müəllimlə duyu toxumaq çətin deyil, amma Manaq müəllim elə bir insandır ki, düz insandır. O istəyir ki, onun yanındakı insanda düz olsun. Əgər rərim, sən də düzsənsə, o işdə heç bir problem ola bilməz. Heç bir çətinliyi yoxdur yəni? Yox, şükür Allah. Mən bizim elə kimlərlə duyu toxumuşsunuz? Mən duet oxumuşam Almaz Saraylı ilə, Könül Kərimov ilə, Mehriban Səmədov, yəni onlar tanınan müğənnə deyil, o
onunla oxumuşam və axırıncı sonudur Seyid İskəndər. Amma bunların içində ən urasını alınan Könül Kərimov ilə. Çünki onun o mahnı çox gözəl, lirik. İki dənə oxumuşuq, bir oynaq, bir lirik. Onun çox udasını aldı, səsimiz çox yapışırdı. Onda da yangı var, mənim səsimdə yangı. Yəni duet elə bir şeydir ki, mütləq səslər uyğun gəlməlidir. Məsələn, mən Sevil xanımdan çoxdandan istəyirdim duet oxuyum. Yəni, elə bir mahnı tapa bilmirdim ki, yəni hər ikimizin oxuduğumuz olsun da, nəhayət tapdıq. Amma sonuncu mahnı tapdıq. Yəni, görsən yerinə çıxdı. Yəni, mahnıdan çox şey asılıb da. Məsələn, bu mahnını, məsələn, bunu Könlümdən oxuya bilərəm. Bu mahnını Sevindən oxuya bilərəm. Bu mahnının özünün oxuyanı var. Bu mahnı seçim mütləq. Hər an. Olub mu ki, sizə düet təklif ediblərsə, siz razı olmursunuz? Olubdur. Yəni, bilirsən necə? Yəni, o böyüklərdən yox, böyüklərdən həmişə mən fəxr etmişəm. Amma elə mən ki, istəyib kimsə reklam xatirinə getmək, amma oxumaq yoxdur da. Yəni, o mənadan, məsələndə mən belə dəstək olan adamam. Yəni, məndən bir şey gedirsə, dəstək olan. Demişim ki, yəni, mənlik deyil, yəni, alınan deyil. O, alınan deyil. Çünki duet elə bir şeydir ki, çünki bunu oxuyub bıraxırsan xalqın öhdəsinə də, yəni, bu söhüşlə mən qarşılana bilər. Sağ ol deyən də ola bilər. Ona görə onları düşünüb oxumalısan, kimdən oxuyursan, nə tərəf oxuyursan. Maddiyyət müqabilində duet təklif edənlər var, yəni. Oxuyur ki, həmişə olubdur. Həmişə. Olubdur. Olubdur. Mənim həm, bax, bu toylar kralı, televizyonu izləyirlər, SMS-lə izləyirlər, xalq səs verməsində qazandıq. Bu, Adana səsi müzakirə olundu ki, bir toylar kralı Səməd Səmədovdur, Maraqdır. Yəni, bu da çox müzakirə olundu. Bilirsən nə tərdir, yəni onlar mənim, Səməd mənim dostumdur, mən bir söz deyim ki, refil vasitəsilə ilk dəfə mən toylar kralı onda ilk birinci təbrik ki, Səmədov. Təbrik edir. Mən onu çox istəyirəm. Dostumdur. O deyir ki, həm mana, həm də məni, hər kimi toylar kralı. Hə, düz deyil. Yəni, mən onu çox istəyirəm. Xətirində istəyirəm. Yaxşı da müğənnidir. İnsan kimi insandır. Yəni, bu başqa-başqa şeylərdir. İndi o məndən qabaq olub. O özü dedi ki, qardaş, bugündən mən sana halallığımı verirəm. Çünki mən oldum xalq artisti. Toylar kralı oldun sən. Mənimki, bilirsən, necə idi? Qanunu toylar kralı. İndi biri deyir SMS-lə, biri deyir nə ilə. İndi əlbəttə SMS-lə olmur, amma xalqın sevgisidir. Mən deputat Nəcib seçilir, səslə seçilmir ki. Deputatlığa namizəd verirlər Milli Məclisdə. Nə ilə seçilir? Səs verməklə seçilir də. Bu da səs verməkdə. Əgər bundan qəbul olunmursa, niyə bunu keçirdirsən? Sən adamı bilə deyərəm. Və çox, məsələn, ağzı göçəklər var ki, məsələn, əşindən var, bunu özürlə, amma bir şey düşünmürlər ki, arqadaş, 1 milyon səs bu mümkün olan şey deyil. Bunu özə mənim o vaxtı çox, elə yəni, indiki vaxtım deyildi də, yəni, bir xırışıq evdə olurdum. Elə bir pulum olsa, yəni, gedib özümə yaxşı bir evi şey alardım, yaxşı maşınlar minərdim, özümə pul xəşləyərdim. Yəni, o səs bu evdən verə bilərsən 10 min səs, 20 min, 30 min, 100 min səs verə bilərsən də, da 1 milyon yox, bu mümkün olan şeydir. Məndən sonra da 1000 dəfə toylar kralı olur. Bir dənə göstər görüm, hansı o səsin 1%-in yox. Yəni, mümkün olan şeydir. Avropada o səs yığılmıyor. Gir internetə bax, Avropada o 1 milyon səs yığılmıyor. 70 min, 80 min ahalisi olan bir millət o səs yığa bilmir. Amma o vaxtı 7-8 milyondan bu səsi yığmaq hər adama qismət deyil. Bu, ola bilər mənim oxumağıma görə deyil. Xalq sevir, istəyir. Mən yəni heç vaxt sənətdən danışmamışam mənim kimi. Orada məndən yaxşı oxuyanlar vardı. Mən o vaxt eylem elədim ki, o demək deyil. Burada mən seçilmişəm, elə məndən yaxşı oxuyan yox. Yox, hər günün öz ətri var. Vidadinin öz ətri vardır, tacirin öz ətri vardır, nadirin öz ətri vardır, mənim öz ətrim vardır. Hərənin öz sevənləri var idi. Sadəcə bir, o da bir yarışma idi, o da mənə qismət oldu. Ümumiyyətlə, sual hər ikisə ünvanlanır. Show business belə tanınmaq üçün nə lazımdır? Pullar. Ayrı nə olur?
pul lazımdır, bir də ki, əsas yaxşı mahnı lazımdır. Yaxşı, yəni sözləri, musiqisi. Bu günləri, məsələn, bir də görürsən ki, özün bir musiqiçi olaraq gözəl bir mahnı oxuyursan, özüm bilirəm də bu musiqinin gücü. Görürsən ki, məsələn, bunu sən qəbul elədin, cəmaq tərəfindən qəbul olunmadı, amma həqiqətən yaxşı mahnıdır. Bir də görürsən ki, cəmaq tərəfdir. Bir maddiyyət, həmiş olur, maddiyyətsiz mümkün deyil. O qədər istidadlarımız var, belə yazıqlar, efirə çıxartmırlar, qalıqlarım. Amma əsas, ən əsas yaxşı mahnı olsa, özləri tapıb çadırlar. Bir də ən əsası Allahın naxşı olmalıdır. Çünki Allah qismət eləməlidir ki, bəli, bu insan məşhurlaşmalıdır. O qədər gözəl mahnı qoyanlar var, pulu milyonlar xəştiyan reklama qoyanlar var ki, baxırsan, nə sevilir, nə toyları var, nə cəmaat tərəfindən qəbul olunur. Amma elə insanlar bir dənə mahnı oxuyur, o mahnı ilə hər kəs onu sevir. Yəni, Allahın naxşı qismət talihi. Yox, mən onu unutdum deməkdir. Təbii ki, hər şey Allahın əlindədir. Yəni, istəyərsən, millət belə milyar da bıraxarsan, heç şey eləyənməsən. İndi mən Allah şov biznesə qatmaq istəmədim də. Yəni, siz mənə bir sənətkar kimi sual verdiniz ki, məsələn, şov biznesə... Mən də düşünürəm ki, indiki dövrdə əsas ki, insan şans olmalıdır. O şans mütləq, o vid məsələn, əsas viddir və danışıqdır. Bilsən, bir də görürsən ki, yaxşı oxuyanımız çıxdı. Səhnədə bir düşük danışır, sonra isə onun mahnısı da maraqlıdır sənin üçün. Heç baxmaq istəmirsən. Çünki ilk görüşdən önce sən onu sevə bilmədin. Başa düşürsən. Canlı yayımda hal-hazırda bir çox mühəndərimiz qonaq olur. Onlar müzisyenlər tənqidi şəhərlər yazılmaq çox olur. Bizsə müzisyenlər təhqiq adam tənqidi yazır. Çoxu tərif yazır. Musal Mehdiyev yazıb ki, salam Mahmud Bəy və Sevim İskəndərini salam verirəm. Fizli rayonu fəxridir. Mən onları Onlar yaxınında hər ikisi sizi təşəkkür edirəm ki, dəvət edirəm sizi. Çox sağ olun. O məni təhqir edən var, məsələn, nəsə deyən var, ha? O özün tanımayan, məsələn, məni 100% tanımamın. Başa düşsən, mən başımla cavab deyəm ki, yəni məni sevməmək mümkündür. Ola bilər, yəni o xainlıqdan ola bilər, belə bir şey ola bilər, insanın özündən asıldır. Bilər. Amma o məni ola bilər, deyək ki, məsələn, Luxuma mən qəbul eləmirəm, mən Rusluq yarışlayan falan şey. Amma bu tənqidi var, inan ki, özümüzdən, içimizdən. Sosial şəbəkədə, sizin Instagramda tənqidlər yazanlar, nə tür cavab verirsiniz? Valla, elə sual deyim ki, elə bir tənqidlər olmur, olsa da, məsələn, tək-tük, heç nə baxıram ki, yəni, məsələn, doğrudan tənqidsə, tez onu çalışırsam düzətməkdə. Bir də gəlsən ki, yax, elə-elədir, safqalı verəyək yazıb ki, yekə xanadır. Əmən yekə xanaya. Biri var tənqid, biri var təhqir. Mən özümdən razıyam, çünki düz danışıram, kişi kimi danışıram, sən qəbul eləmirsən, mən neyim onu? Sənin problemin var, özündə problemin var. Sən mənə heç vaxt bir dincə tutamməsən, çünki mənim yaşım bu yaşdır, özə ki, ağlımda işləyib, nə eləmək lazımdır, mən kimsə uşaq deyiləm ki, mən indi çıxmamışam ki, səhniyə. Sən sadəcə həzm eləyə bilmirsən, gözün götümür, yazırsan, başqa burada bir dənə niyyət ola bilməz. Başımla cavab deyəm. Başqa nə ola bilər? Çünki məni tanıyan adam Suris mənim oxumamdan danışır. Ancaq elə yaxşı olandır, yaxşı dostdur, yaxşı kişidir, qardaşdır. Oxumaq unutuldu, amma o oxumamla tanışırmış. Ona görə də mən bilirəm ki, mənim haqqımda o yazan adam müəyyən adamlardır, istəməyən xainlik. Heç onunla da düşünmən çəkinmək. Mən belə düşünürəm. Çünki insan oturur düşünür ki, ayla, mən nə səhv elədim ki, bu belə yazdı. Nə elədim ki? Çünki mən əsas buna önəm verirəm ki, ola bilər özüm-özümü görmürəm, özüm-özümü tanımıram. Mümkün deyil. Yəni, belə ola bilər. Gözəl nəzərə inanırsınız, yoxsa? İnanıram. İnanıram, bizə dəhşət. Bağ evinizi göstərmişdiniz. Göstərmişəm, hələ bir mümkün günə kimi də altını çəkirəm. Bilirsən nədə var? Təmizliyimdən yəni də. İnsan, safam. Deyirəm, gedəyim bağa, oturan bir quzu kəsən, yiyəyin, deyən güləyin də, yəni müfəqqəti ömürlə. Bilirsən, insan ki, ölümün fikirləşən bir insan ölümü. Məsələn, mən özümdə. İndi bəlkə də bu yeri deyil, amma mən içimdən gəlir, nə varsa bu dünyadan gedərəm, bu liyyət qollansında. Məsələn, bizim nəsildə 65-dən ənə yaşayan yoxdur. Mənim 52 yaşım var.
Mən düşünürəm ki, bugünlər mənim 10 il, 15 il, 13 il, hələ əcəllənim, şey, qanunu səndə ola bilər, sabah da ola bilər. Mən nəyə görə bunu mən kişi kimi yaşamamalıyam? Nəyə görə mən bugünləri, yəni belə insaniyyətdən kənar olmalıyam? Sən insan gedirsən, adicə bir qəbirsanlığa gedirsən, kimsə ziyarət etsən, sən fikir ver, ziyarətdən qaynanda insan nə çox dəyişilir. Allaha nə qədər bağlı olur, yumuşalar ki, bax, sonumuz budur da. Mən həmişə bu düşüncə ilə yaşamışam. Ki, 10 ildən sonra öləcəm, 5 ildən sonra öləcəm, bəlkə də səhər öldürüm. Yəni, bu mənim haqqımdan bir şey yaxşı səslənsin. Amma insan var, 1 il, 6 ay ömrünə qalıb, yenə pis deyilir, ölmək istəyir, bilsən, qəddarlıq edir. Qəddarlıq edir. Yəni, bu belədir, o istəyər ha, yaxşı insan olsun. Amma o özündən asıldır, bunu yaradan belə yaradır ki, sən belə olmalısın, bu insan belə olmalısın. Ona görə mən bu şeyləri düşünürəm, mən pis adam ola bilmərəm, pis sifatçı ola bilərəm, ola bilər. Mən sənətim haqqında heç vaxt danışmamışam, çalışıram, bir şey yox idi. Amma pis insan kimi, pis adam kimi, nə bilim, pis dost kimi bu mənə yad bir şeydir. Yəni onu özümlə... Yəni, bir sözlə, bağlısını göstərdiyinizə görə peşman oldunuz. Yəni, bir daha... Peşman oldum, gördüm ki, məsələn, çıxandan sonra başımızdan nələr gəldi, nə oyunlar gəldi. Çünki pis niyyətlə gəlmir. Mən bir dostum var, dedi, sənə bir dənə et verməyəm ondan. Dedi, sənə bir dənə şey yazıb verəcəm, bu evin girişinə. Dedim, nədir o? Dedi, yazacam, o da yazılacaq. Quran şeyində, o sözlərlə, hə. Ki... Kim mənə nə arzulayırsa, mən onu min qatın arzulayıram. Girən kimi onu oxuyacaq, sincə düşüncə tez dəyişiləcək də, yəni pis şeyləmir. O da elə deyib, gətir, verir, eləyə də qalır. Ona görə mən öz ürəyimlə ölçürəm. Nəyi pisdir, mənim bağım var, nə olar, dostlar yoruşmuşuq, getiririk. Olmazsa nə eləyəcək, küçədə qalacaq da, bu nəyi pisdir ki? Və yaxud mən gedib, alın təliyinə, mən əzab əziyyətlə, mən halasa bir... İdarədə oturub qol çəkib, nəsə bir tikinci ilə, nə bilim, bir şirkətdə işləmirəm. Mən alın təlimlə, mənim üçün də. O bir şey deyil. Bax, bizim bir də bədbaxçılığımız nədir? Yox, bilirsiniz necədir? Bax, məsələn, Amanaq müəllim elə insandır ki, o özü hamının yaxşı olmağını istəyir. Hamı, məsələn, gedib kiminsə nəsə yaxşı evini görəndə, maşının görəndə, yaxşı işini görəndə sevinir, bəli. O qədər sadədir ki, yəni özü aparıb, məsələn, kimisə aparanda, orada ya bağında qonaqlıq olanda, ya nəsə olanda, o elə bilir ki, hamı onun kimi düşünür. Amma elə deyil də, yəni ki, qəlbi qara insanlardır. Fikrimin doğru yayınacaq deyəməyəcəm. Bizim millət, bizim cəmaat, mən millətimi, mən cəmaatımı sevən adamım, yəni indi burada söhbət edirik. Məsələn, yazırlar ki, müəllər belə pul qazandı, müəllər belə edir. Mən indi efir olmasa başqa bir ad dəyərdim pis adlan da. Amma elə başa düşən başa düşəcəksiniz, biləsiniz ki, dünyanın, bütün dünyada ən az qanaqlara gedən Azərbaycan müəllimlərdir. Amma ən başda duran da sənət şeyləndə Azərbaycan müəllimlər. Yəni, bunun ən əcdası on minə gedir də, ən əcdası. Deməli, minə də var, gedən var, iki yerə gedən var, üç yerə gedən. Bu da özündən getmir, 15 nəfərlə gedir. Amma Türkiyədə oxuya bilməyənlər, ən mini gedənləri Türkiyənin içində 20 minə, 30 minə, 25 minə, ən elə belə 200 minə gedən var, 250 minə gedən var, ləhb övlər. Yəni bizim üçün və göstərirlər, nəminin falan yerdə yaşayır. Bizdə, bilsən, hazır dövürük, belə bir görməmişlik var. Nə olar, müğənnə gir, gitsən bax. Gitsən bax, oxuya bilsən, gitsən bax. Yəni bunlar Allahın işinə qarışırlar. Allahın verdiyi bir səsə qiymət kəsirlər. Nəyi pisdir? Müğənnə də oxuyur, 10 dənə də alə saxlayır dövründə. Bir 5 manat olsa dövlətə kömək edir, vergidən, pensiyonlardan kömək edir. Bu nəyi pisdir? Bunu niyə sayırsan, niyə çox edirsən? Niyə? Özü maraqlı deyib, pulu olan sayırır, pulu olmayan başa düşdür. Bəlkə, adi insanlar edir olmaq. Çünki bəzi müğənnələr var, dırnaq arasında müğənnələr var ki, bunlar çıxırlar efirdə, 1 milyona gedirəm, 500 minə gedirəm, 300 minə gedirəm. Yəni, adi insanlarla qızıq yaratdılar. Yox, 1 milyona gedirəm deyəcək, indi bu show biznes adamıdır. Özünü reklam verəm, mən deyir, efir xatirinə deyir, özünü deməyəcək, mən bir qəpiyə gedirəm, mən para yoxdur, bu yoxsa deyir də. Nə dəxil var, mən də 1 milyona getdim, sənə nə dəxil, acından öldüm, nə dəxil, mən eyni əsəsək.
Amma gəlirin nəsə bir xeyri var da, ziyanı yoxdur. Amma olmamanın ziyanı var. Ümumiyyətcə, nə bilim, mən belə düşünürəm bir insan kimi, yəni Allahın verdiyi bir istedaddır. Onu, məsələn, belə bir söz var, bunu bundan izah edeyim də. Məsələn, bir də görürsən ki, xain adamlar, paxıl adamlar, tanıyırsan da, insaniyyətdən xəbər olmayanlar, bir də qayda belirir. Əşi, mən nə deyirəm, Allah hamının öz ürəyinə görə versin. Bu, əslində qarqışdır. Hə, Allah ürəyə görə versin, valla sonra çox verir, sənin heç danışma haqqı yoxdur. Sənin nə ürəyin var ki? Sən, hə. Yəni, bunu çox adam bilmədən istifadə edir, Allah hamının ürəyə görə. Mən də özümü tutub buradan deyirəm, Allah mənim ürəyimə görə versin. Artıq heç nə Allahdan istəyir, əgər mən o ürəyə sahibəmsə, yəni düz deyirəmsə, Allah mənə versin, yoxdursa, nəyim var Allah, almağa mən razıyam. Çünki bir Allah şahiddir ki, mən mərdumazar döyüləm, çörək verən adamam, insan adamam, heç kimin də pulu saymağa vaxtım yoxdur, kimin nəyi var özünə qismət. Əziyyət çəkir, əziyyətsiz heç bir şey yoxdur. Səhv xan, keçir sizə. Çox biz baxmanın mənim görürsünüz, neçə illərdir, nə qədər qadağalarla, nə bilim, nə qədər pisliklərlə qarşılaşıb. Siz nələr eləmək fikirləşirsiniz və bu, bunlar Murad müəllimin izləyərlər, qarşısında olanlardan siz görməyəsiniz deyil, nələr eləmək istəyirsiniz şov biznesdə? Şov biznesdə, bilirsiniz necədir, mən ən çox həmişə üstünlüyü verirəm ona ki, heç kimin işinə qarışmayasan, hansı müğənni nə iş gördü, istər yaxşı, istər pis. Yəni ki, ən gözəli odur ki, başı salbaşaq öz işi görəsən. Ən gözəli odur. Mən də bu işə üstünlüyü verirəm. Belə də ki, sənət baxımından da yeni mahnılardır. İnşallah yeni bir mahnı ifa etmişəm. O mahnıya klip çəkdirməyi düşünürəm. Yəni ki, öz işimlə məşğul olmaq. Kiminsə işinə qarışanda sənin işinə çox adam qarışır. Ən gözəli odur ki, öz işinlə məşğul olmaq. Maddi baxımdan necə? Çətinliklər var mı? Maddi baxımdan çətinliklər deyəndə ki, belə çətinliklər olur da, olmur da, amma ki, əlimizdən gələni edirik ki, tamaşaçıların qarşısına nəsə bir yaxşı yeni bir mahnı ilə, nəsə gücümüz çatan gözəl bir klip ilə, belə yana çıxar. Qanan bəlim, siz izləyirəm, hər zaman bölümət edirəm ki, şəxsi həyatı, təsvat danışmaq, xoşlanmışdır, danışmışdır, amma nədənsə xoşlanmadığınız halda şəxsiyyət də mütəlif olmuş. Səhəsə, övrətlərinizlə bağlı yazılar, dəfələrlə yazılır, siz izləyirəm, qadağa eləsəz də danışınlar. Bəlkə bu məsələyə bilirəm. Tema qarıqdır, yəni tema yoxdur. İndi çox şükür ki, çox şükür ki, Allaha çox şükür edirəm ki, ay Allah sənə qurban olun, nə yaxşı mənə yaxşı evlatlar vermişsən, yoxsa bir ağırçılıq olardı, vabşi düşərdilər üstünə. Allaha çox şükür ki, adı çəkilir, yəni mən fəxr edirəm ki, mənim evlatlarım adı çəkilir, ürəklə, yəni ən azından sən tanıyırsan. Yəni şu biznesdə olanlar başlıqda tanıyır da, hamısı dostlardır, görürlər yanımda, böyürdə zədə. Fəxr edirəm evlatlarımdan və fəxr edirəm ki, mən elə evlatlarım var. Ona görə də başım yuxarıda, heç vaxt başım aşağı döyür evlatlarıma görə. Amma indi saytdır, nə bilim, jurnalistə fırladılar, ay, niyə evlənmədi, niyə evlənmədi, vaxt evlənəndə evlənəcək də, vaxt olacaq evlənəcək. Ona görə də bu suallara... Baxsatla vaxt verilmişdə, çox müzakirə olundu. Bu müzakirə olundu, bilsən, bir yaxşı söz dedim, bizdə başlığını oxuyurlar. Mən orada WhatsApp sözü deməmişdim. Mən ümumiyyətcə dedim ki, şaşı mən bu internetdə sən də bilirsən. Heç anlayışım yoxdur, başım çıxmır. Amma belə bir söz dedim ki, valla ola bilər, özə dedim ki, heç kimi mənə qulaq asmasın, mən öz fikrimi deyirəm. İnternetlə biri Amerikada və yaxud da Rusiyada, biri burada internetlə tanış olub, gedib evlənirlər. Mən buna yaxşı baxmıram. Çünki mən ola bilər, büyünən adam olsaydım, bugünkü zamanda yaşasaydım. Razılaşardım. Mən köyünə kişilərdənəm. Biz bunu birinci bilməliydik ki, bunun atası kimdir, anası kimdir, qohum kimdir, bu qız kimdir, nədir? Belə görüb, belə görüb. Elə buradan şəkilim yönləri, burada bunu görüb almaq. Bu, nə deyim sana, bu, elə bir Avropada yaşayırıq da, yəni Füzulun Əli Şıxlı kəndində yox. Ha, elə bir Avropada yaşayırıq. Mən elə bir kənddən gəlmişim. Ona görə də, mən dedim, mən buna yaxşı baxmıram, mən baxmıram. Yəni, sən özün bilərsən, sən öz həyatını, hər kişi öz həyatını yaşayın. Yəni, məsələn, mənim oğlum, məsələn, görürsən, cins geyinib, buradan bir də sökülüsü var, mən, məsələn, baxıram, gülmək gəlir, görürəm ki, dərdi, cavandı, məsələn, geyinib. Məsələn, mən onu deyinəm mənə, başa düşsən, o cavandı, madə edir ki, məsələn, sən bilməzsən bu mod. Ola bilər bəlkə də mən bilmirəm.
Ona görə də mən öz fikrimi deyirəm. Mən xalqın adından, Azərbaycanın adından danışıram. Burada şəhərin öz həyat tərzi var, öz yaşayış tərzi var. Sən mənə sual verirsən, mən də cavabımı deyirəm. Elçin Aşov yazıb ki, burada Manat bəy, Sevil xanım sizi salamlayıram. Moskvada konsert vermək fikriniz var mı? Öyle tezə gəlmişik, Moskvada konsert vermişik. Ayın neçəsiydi? 19. 19-u dördü, yox. Neçəsiydi biz konsert verdik? 19-u. Yəni, sən ödəsi olar ki, vermişsin Moskvada konsert? 20-di. 29-cu idi deyəsən, yəni tarixini səhv edirəm. Sərxan Kərəmoğlunun yaradıcılığıydı, həm də ad günüdür, böyük bir konsert. Buradan da çoxlu müğənnilər getmişdi. Möhtəşəm konsert. İnlar Abdullayeva, Nadir Qafarzadə, Niyam Salami, Səidə Sultan, mən, Sevil. Sonra kim var idi? Bir də orada. Yəni, Niyamı dedim. Rüfət Axındov. Rüfət Axındov, hə. Möhtəşəm bir konsert verdi, çox gözəldi oradan. Zalda bir dənə bir boş yer yox. Show biznesi hazır ki, durum? Bizdə show biznesi, əvvəldən demişəm ki, olmayıb, olmayacaq da. Amma elə gəlir ki, biznes var, show yox. Durum çox dəyişir. Hələ getdikcə inşallah pisləşəcək, hələ çox dəyişir. Show biznesdə 2-3 nəfər var. Məsələn, Aygün Kazımov, Rüya. Rüyadır, yəni əsil şov göstərənlər, məsələn, işi ilə, əməli ilə, sənəti ilə. O qanan namusu toya işləyən adamlar, heç başına mən olmam. Bu, 5 dənə müğənnə alacaq ki, bunlar toylarda yaxşı oxuyurlar. Yəni ki, hal-hazırki durumda toyları var. Çünki indiki dövrdə bilirəm ki, müğənnələrin toylarda necə deyirlər? Nadir Qafarzadə. Nuri. Nuri, o şey Nuri oradandı, bizimkilərdən çaşdırmaq o sözümü deyim. Elton, yəni mən bildiklərimi deyirəm də. Canım sağ desin. Könül Kərimov, Elnara Abdullayeva. Hmm. 5 dənə yoxu çox saya bilərəm. Mən deyim, sən 5-in deyirsən, mən məcburam, elə özümdən də qutaram. Var, yəni bir toya gedənlər, indi hamısı gedir. Məsələn, birinin 3 toya olur, birinin 5 toya olur. Məsələn, Mətanət Əsədov var. Məsələn, Elnarə bu dəqiqələ ən birincilərdən biridir. Məsələn, həqiqətən sevir. Konsertdən sonra elə təmiz sevir. Gedir, yaxşı. Elnarə xanıma tələbat həqiqətən çoxdur. Tələbat çoxdur. Yəni, hamı gelir. Amma Elnarə xanıma tələbat çoxdur. Əsas da bu bölgələr, rayon. Elnarə xanıma tələbat çoxdur. Hə, indi o xalq asılıdır, alandan sonra elə olur da. İstəyir, bu qarar mısın, istəyir, canlı bayı yaxalar? Yox, yox, axı, istəyir, öyrəyəm, sən görürsən, sonra içində. Sən də o şey baxlar demirsən, burada elə bir ağzı.